sizin xalqımızın gözəl adət-ənənəsi olan Novruz bayramının ərəfəsində xoş gördük. Biz bir dey sinfi olaraq elin gözəl bayramını qeyd etmək üçün bura toplaşmışıq. Tədbirimizə başlamazdan əvvəl sözü sevimli müəlliməmizə Səadət müəlliməyə verəcəm. Buyurun, Səadət müəllimə. Salam uşaqlar, hörmətli valideynlər, hörmətli direktorumuz. Öncə birinci olaraq sizin bayramınızı təbrik edirəm. Demək olar ki, bizim yeni ilimiz Novruz bayramı ilə keçirilir Azərbaycan xalqının. Mən də təbrik edirəm hər birinizi. Uşaqlar, inşallah səsiniz yüksəklərdən gəlsin. Biz hələ birinci sinifik. İnşallah 11-ci sinifə qədər belə gözəl oxuyasınız. Ancaq sizə yaxşı oxumaq arzulayıram. İndi isə sözü sizə verirəm Fərqani xanım. Siz də uşaqları təbrik edin açılış olaraq. Salam əziz uşaqlar, bayramınız mübarək. Bu günləri bilirsiniz ki, xalqımızın ən əziz bayramının biz ərəfəsindəyik və bu günləri ilaxır çərşənbəsidir. Neçənci çərşənbəmizdir? Dördüncünün adı nə adlanır? Torpaq! Çox gözəl, görürsünüz, siz bunları da artıq bilirsiniz. Torpaq çərşənbəsi o demək ki, artıq təbiət oyanıbdır, artıq baharın... Bahar gəlir, yox, artıq gəlib deməkdir. İnsanlar yeni həyat eşqi ilə çalışırlar, yeni ruhdan çalışırlar, arzuları artır, yaşamaq istəyirlər, qurmaq istəyirlər, şagirdlərimiz oxumaq istəyir və mən sizə gözəl təhsil almağı, xalqımızın xeyirli övladları olmağı arz edirəm. Arz edirəm ki, gözəl oxuyasınız, sağlam böyüyəsiniz, bütün arzularınıza çatasınız. Axı siz hər bir evin arzususunuz, valideynlərinizin gələcəyisiniz, onların arzularısınız. Valideynlərinizlə bahəm, həm də sizin müəlliminiz istəyir ki, siz gələcəkdə əsl vətəndaş olasınız, xeyirli övlad olasınız. Xalqımıza əmin amanlıq, sülh arzuları. Qoy bizim Novruz xalqımıza dostluq, əmin-amanlıq, saadət, sevinç gətirsin. Hər bir evdə sevinç olsun. Hər bir evin evdə bəzənilən stollar bəhri, varlı bəhərli olsun. Bu insanlarımız bir-birlərinə daha da mehribanlaşsınlar, daha da yaxınlaşsınlar, bir-birlərinə qardaş olsunlar, arxa olsunlar. Və mən inanıram ki, siz indi birinci sinif şagirdlərisiniz, sizin gözəl təbəliniz qoyulubdur, əlbəttə ki, Səadət müəllimin köməkliyi ilə. İnanıram ki, siz Azərbaycanın gələcəkdə əsl vətəndaşları olacaqsınız. Bayramınız mübarək olsun. Səadət müəllim, sizə təbrik edirəm. Bir daha sizin bayramınız mübarək. Çox sağ olun. Azacık oyanmış ya da hasret bir
Məryəm. Dördüncü və sonuncu çərşənbə torpaq çərşənbəsi adlanır. Torpaq ana təbiət su ilə istatikdə ona görə ilk yaz əkilir. Bəs torpaq çərşənbəsi günündə başlayırlar. Novruz bayramında bir çox adətlər yerinə yetirilir. Əsas adətlərdən biri də papaq atmaqdır. Heç vaxt qapıya atılan papağı boş qaytarmazlar. Uşaqlar, gəlin digər adət haqqında da siz danışın. Rüqayiyyə. Qızların ən gözəl adət ənənəsindən biri də bulaq farına çıxmaqdır. Əgər gizli dillənən evdən xor söhbət eşidilirsə, bu arzunu yerinə yetirəcəyini işarədir. Rəsul. Tonqaldan tullanmaz, tonqaldan tullanmazca bu ifadə deyil. Ağırlığın qoğulun boğazda yansın. Bəlkə bir şey deyəsən, Rəsul. Ağırlığın qoğulun odra, yanında məni hoplamayan yadra. Ağırlığın od olsun, odda yanan yad olsun. İmşanə. Təmən yetişmə bu yadın gəlçinə və biçinən olmasına işarədir. Təmənin xorkaları bədəyir. An, Zəhra. Qulaq getmək. Novruzda qohumlara, dərd qohumlara qulaq gedərlər. Xəstələri yad edərlər. Onlara Novruz payı aparalar. Amilə. Şam yandırma, ailənin sarı gələr, şam yandıracaq, ah, günəri çıxar. Firuzə. Küsürün başlaması Novruzda. Heç kim küsür qalmamalı, bütün küsürün üçün başlamalı. Hal-hazırda burada müəllimlərdən, valideynlərdən və yaş şagirdlərdən küsülə olan varsa artıq barışmaq məqamı çatır. İndi deyin görüm küsülə olan varmı? Demək yoxdur. Çox gözəl, tək heç vaxt küsülə olmasın. İndi isə Novruzun simvollarından olan bahar qızı gəlsin. Thank you.
pərvaz eylə. Qonçanın oğuz gəri, qonçanın oğuz gəri, sürmə çəkin qaşına, qovur səpin başına. Hüseyin? Qonqaları atırayım, şəyəri atırayım. Qonçanın oğuz gəri, qonçanın oğuz gəri. Çox Thank you.
gözəl balalar. Bugün sizin bayramınızdır. Bugün həm çərşənbə axşamıdır. Həm də qarşıda gələn Novruz bayramı münasibəti ilə sizi və sizin müəllimənizi təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzulayıram, əziz körpələr. Siz məktəbə gələndə heç nə yaxşı yaza bilmirdiniz, oxuya bilmirdiniz. Amma bugün artıq Sadiq müəllimənin zəhməti nəticəsində artıq yaxşı yazırsınız, oxuyursunuz. Bax, buna görə də bugünləri bir Sadiq müəllimə çox təşəkkür edirik ki, doğrudan da çox gözəl tədbir hazırlamışsınız. Bu zəhmətdə, bax, bu sizin bu cür gözəl rəqsinizdə, bu cür qızımızın aparıcınız olmasında şiirlərdə Sadiq müəllimənin zəhməti çox böyükdür. Ona görə mən Sadiq müəllimiyə uzun ömür can sağlığı arzulayıram ki, siz onlar Sadiq müəllimənin ilk fidan balalarısınız, buraxılışısınız. Kim o gün olsun ki, sizin 11-ci sinifi bitirməyiniz Sadiq müəllimənin qisməti olsun. Sizi ilə fərəhlənsin, sevinsin və özünə də gözəl günlər can sağlığı arzulayıram. Sağ olun. Sizə təbrik edirəm. Bu ilhamınıza düşər olsun, sizə də o gün. Sağ olun. Çok sağ olun. Bütün arzularınız için bir deyinin kızları geldi. Gelsin. Okay.
Thank you.
Biz də bu ilahi çərşənbə münasibəti ilə müəlliməni, valideynləri, şagirdləri təbrik edirik. Necə belə illərə çıxaq, ölkəmizdə həmişə firavanlıq olsun, övladlarımız xoşbəxt böyüsün. Bu qədər. Hamının bayramı mübarək olsun. Mən də təbrik edirəm. Sabit müəllimə çox sağ ol deyirəm. Uşaqlarımız belə məşğul olur. Bayramları təbrik edirlər. Necə belə bayramlar keçirsinlər Səadət müəllim bir yerdə. Can sağlığı arzulayıram. Ruhlu bərəkət inşallah. Amin. Çox sağ olun. Boy buxunlu olasınız. Boylu içində üzərsiz. Ocağınız yanı olsun. Gözünüz üzüm olsun. Həmişə əziz olasınız. Şükürlər çıxasınız. Deyin, fəxri. Nuray. Ağıllı, kəmalı olasınız. Vətən gözündə ucalasınız. Hər bir arzunuzu çatasınız. Görürsünüz. Bu arzunuzu çatasınız, hamısı vətən tərbik edirsiniz. Hamısı vətən tərbik İnşallah sən də polis olarsan.
kim həkim olmaq istəyir? Qızların hamısı müəllim olmaq istəyir. İnşallah qızlar siz də müəllim olarsınız. Siz də öz uşaqlarınızla birgə belə bayram keçirdərsiniz və yadınıza salarsınız ki, sizə də müəlliməniz belə bayram keçirmişdir. Bir daha hamınızı təbrik edirəm. Həmişə belə xoş gündə görüşək, həmişə gözümüz, göz aranımız, hər günümüz belə keçin, bayram əhval ruhu yəni keçin. Sağ olun. Bəzənir hər birinin süfrəsi ruzi bərəkətdir bu Novruzun təhvəsi xoşbəxtli tonqalları qəlbinizdə alışıb yansın